Şair Şemsullah Ağayı yazır ki, Qəm kədər illərdir qonaqdır mənə. Getməyə gölü yox, getmir, getməsin. Qüssələr bir anda gözümdən itmir. Neynəyək, dözərəm. İtmir, itməsin. Dünyaya gəlməyə peşman olmuşam. Gecələr sızlayıb, gündüz dolmuşam. Mən ki Allahıma hey yalvarmışam. Nədənsə dadıma yetmir, yetməsin. Şəkillər toz tutub, qalıb taxçada. Xoş günlər yaz tutub, qalıb buxçada. Gül çiçəyi bitmir bizim bağçada. Buna da dözərəm. Bitmir, bitməsin. Tanrım da küsübdür, mərhəmət etmir. Yaxamdan qəm tutub, buraxıb getmir. Xoşbaxtlıq carçısı qapımdan ötmür. Şəmsulla tablaşar. Şəmsulla tablaşar. Ötmür, ötməsin. Xoşbaxtlıq carçısı qapımdan ötmür. Şəmsulla tablaşar. Ötmür, ötməsin.